Şəkidə ağır yol qəzası baş verib. RTV APA-ya istinadən bildirir ki, hadisə saat 19 radələrində Qara Məryəm İsmayıllı Şəki magistral yolunun Şəki rayonu Köbər Zəyzid kəndindən keçən hissəsində baş verib. Hadisədə 3 nəfər ölüb, ikisi isə ağır xəsarət alıb. İlkin məlumata görə Şəkidən Oğuz rayonu istiqamətində hərəkət edən Mercedes markalı 10 BX141 dövlət nömrə nişanlı mini avtomobili idarəetmədən çıxaraq yolun kənarındakı ağaca çırpılıb. Hazırda hadisə yerində müvafiq qurumlar araşdırma aparır. Ölən və yaralanan şəxslərin kimliyi dəqiqləşdirilir.